Real televiziyası Moskvadan xəbər verir. Rusiyada Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin 100 illik yubileyinə həsr olmuş silsilə sərgilər keçirilməkdə davam edir. Qeyd edim ki, bununla əlaqədar Azərbaycanın Milli Məclis spikeri sahibə Qafarova da Rusiyada 2 günlük işgüzar səfərdədir. Və nəzərinə çatdırmaq istərdim ki, səhər saatlarında artıq bu barədə Real televiziyasında tamaşaçılara məlumat vermişdik. Rusiyanın dövlət informasiya agentliyi İTARTAS-ın önündə açıq havada Moskvanın mərkəzində Heydər Əliyevlə bağlı foto sərgi nümayiş edildi və qeyd edim ki, sahibə Qafarova həmin foto sərgidə də oldu, şəkillərə baxdı. Nəzərə çatdırmaq istərdim ki, həmin foto sərgidə 20-yə yaxın şəkil Moskvalılara və şəhərin qonaqlarına təqdim olundu. Daha sonra Azərbaycanın Milli Məclisinin spikeri sahibə Qafarova Rusiya Dövlət Dumasında oldu və Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodinlə də görüşdü və həmçinin Rusiya Dövlət Dumasında da Heydər Əliyevə həsr olmuş foto sərginin açılışı oldu. Hazırda isə biz Rusiyanın Federasiya Şurasındayıq və qeyd edim ki, burada da foto sərgi var və sərginin açılışında Milli Məclisin spikeri sahibə Qafarova ilə yanaşı Federasiya Şurasının sədri Valentina Matvienko da iştirak etdi. Nəzərinizə çatdırmaq istərdim ki, foto sərginin adı Qəlbimin bir hissəsi Rusiyadadır. Və nəzərinizə çatdırmaq istərdim ki, bu sərgidə əsasən Heydər Əliyevin Rusiyada fəaliyyəti əks olunub. Rusiya Federasiyasının prezidenti Vladimir Putin dövlət xadimləri və ictimaiyyət nümayəndələri ilə görüşü yer alıb. Qeyd etmək istərdim ki, foto sərginin açılışında həm sahibə Qafarova, həm də Valentina Matvienko da çıxış etdi və çıxışlarda əsas diqqət Rusiya-Azərbaycan münasibətlərində Heydər Əliyevin rolu oldu. Həmçinin Heydər Əliyevin Azərbaycanın müstəqilliyin əldə olunmasında dövlətin quruculuğunda gördüyü işlərə də nəzər yetirildi və Heydər Əliyev şəxsiyyətinin rolu bir daha qeyd olundu. Nəzərinə çatdırmaq istərdim ki, sahibə Qafarovanın Rusiya 2 günlük işgüzar səfəri çərçivəsində bu gün mayın 15-i axşam saatlarında isə Moskvada Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar təntənəli qəbul da keçiriləcək və sahibə Qafarovanın Rusiyaya səfəri, həmçinin Heydər Əliyevlə bağlı keçirilən sərgilər barədə isə biz sizlərə Real televiziyasında xəbərlərin növbəti buraxılışlarında daha ətraflı məlumat verəcəyik. Realda qalın.